Bir insan təfəkkür eləsə, o insan xoşbəxt olacaq. O insan nicat tapacaq. 3 dənə sualın, cavabın insan tapsa, insanın aqibəti xeyirlidir. Hardan gəlmişik, hardayıq və hara gedəcəyik. Bu 3 dənə sualın cavabını insan tapsa, bu insan mömin kimi gedəcək dünyadan. Bunu tapmaq üçün nə lazımdır? Düşünmək lazımdır. İnsan düşünməlidir ki, hardan gəlmişəm? Bura niyə göndəriblər məni? Və yaxşı, indi ki, burdayam, burdan hara getməliyəm, kimdən getməliyəm? Kim o yolu tanıyır, kimin əlindən tutub getməliyəm? Bu 3 dənə sualın cavabı insanın düşüncəsində, təfəkküründədir. Düşünəndən sonra insan əməl eləməyə başlayır. Əməl düşüncədən sonra gəlir. Ona görə bütün hədislərimiz, ayələrimiz insanı düşüncəyə dəvət edir. Allah istəyir, biz düşünək, təfəkkür eləyək və düşüncəli halda ibadət eləyək. Əleyhissalam buyurur, Əl-fikru miratun safiyyə. Buyurur, fikirləşmək, təfəkkür eləmək təmiz bir güzgü kimidir. İnsanın düşünməyi elə bil təmiz bir güzgü oxşuyur, Əleyhissalam deyir. Niyə güzgü misalını gətirir? Çünki güzgü xüsusiyyəti budur ki, insanın eyblərini insana deyir. Özdə necə görür, necə göstərir insana eyblərini? İnsanı təhqir eləməklə, insanı kiçiltməklə, insanı lağa qoymaqla xeyir. Sakit şəkildə, aram şəkildə güzgü insanı eyblərini göstərir. Əleyhissalam deyir, təfəkkür eləmək güzgü misalındadır. Yəni, təfəkkür elədikcə, düşündükcə insan öz eyblərini görə bilər. İnsan harda xətaya yol verir, onu görə bilər. İnsanı nə imkan vermir Allaha tərəf irəlləsin, insan onu görə bilər. Fikirləşmək nəfsin islahı üçün vacib məsələlərdən biridir. Bir nəfər istəyirsə nəfsin islah eləsin, mütləq onun gündəlik əməllərindən biri düşünmək olmalıdır. Təfəkkür eləmək olmalıdır. Nəyin barəsində? Hansı məqsəd üçün yaşayıram? Hansı hədəflər üçün yaşayıram? Düşünüb insan həqiqətini tapa bilər. Əleyhissalam buyurur, Mən əmmərə qalibəhu bir davam el fikir. Buyurur, təfəkkür eləmək davamlı olanda gözəldir. Bir gün fikirləşdin, bir də neçə ay sonra oturacaqsan, bir də fikirləşəcəksən, belə yox. Hər gün öyrət özünü, əleyhissalam buyurur, hər gün fikirləşəsən, hər gün təfəkkür eləyəsən. Namazdan 5 dəqiqə qabaq otur, təfəkkür elə. Sonra dur namazı qıl, gör o namazınla əvvəlki namazların fərqlidir, yoxsa yox. Ola bilməz ki, fərq eləməsin. Mütləq şəkildə insanın ibadətinə təsir edir o fikirləşmək. Hər gün vaxt ayırmaq lazımdır təfəkkürə. Və kanə əqsəru ibadəti Əbu Zər ət-təfəkkür. Hədis buyurur, Əbu Zərin, Əbu Zər ki bilirsiniz da hansı məqamda olur. Əbu Zərin ibadətinin əksəriyyəti, hədis buyurur, təfəkkür eləmək olur. O məqama ki, Əbu Zər çatıb. Əleyhissalam Əbu Zərin barəsində buyurur ki, Əbu Zər, sən bir kişisən ki, Peyğəmbər sənin barəndə buyurur ki, Əbu Zər bir göz qırpımında belə şirk eləməyib. Nə eytiqadi, nə əxlaqi. Düşünsünüz bu nə deməkdir? Yəni, Əbu Zər Peyğəmbəri tanıyandan ölən gününə qədər bir an olsun belə riya eləməyib. Düşünsünüz bu nədir? Riya o əməldir ki, bizim böyük alimlərimiz deyirlər ki, riya o qədər incə bir şeydir ki, elə bil qaranlıq bir gecədə, qara daşın altında qara bir qarışqanı axtarmaq qədər lətif bir şeydir insan əməlində riyanı axtarıb tapa. Ki, mənim hansı əməlim riya oldu? Bu qədər lətif bir şey, təsəvvür edirsən, qaranlıq gecədə qara daşın altından qara qarışqan tapmaq nə qədər çətindir. Riyanı əməldə tapmaq ki, bax, bu əməli elədim, bu danışıq ki, indi bax, danışıram. Bu görürsən, doğrudan Allah üçündür, yoxsa özüm üçündür. Bunu tapıb çıxartmaq çox çətindir. Peyğəmbər buyurur, Əbu Zər o insandır ki, o bir göz qırpımında belə riya eləmir. Biri riyadır da, yəni şirk eləmir. Bir an olsun özün bəyənməyib, uc beləməyib. Bu məqama nə ilə çatmışsan, Əbu Zər? Bütün günü əlündə təsbih, məsciddə, səcdədə, duada bu ilə deyir, yox, onun ibadətinin çoxu təfəkkür eləməlidir. O fikirləşə gəlib bu yerə çatıb. İstəyirsən ibadət insanı qabağa aparsın, gəlir o ibadətin yanında düşünmək də olsun, təfəkkür də olsun. Onlar ikisi bir yerdə olsun ki, ibadətin sənə təsiri olsun, ruhunda bir dəyişiklik yaransın. Əleyhissalamın gözəl bir cümləsi var, buyurur, Allahın neymətləri barəsində düşünmək ən üstün ibadətdir. Kəzalikə yubəyyinullah ləkumul ayat ləğəlləkum tətəfəkkərun. Allah buyurur,
Allah öz ayələrini sizin üçün açıqlayır, izah edir. Niyə? Bəlkə təfəkkür edəsiniz. Bəlkə düşünəsiniz. Bütün bu hamısı buna görədir ki, siz düşünəsiniz. Siz fikirləşəsiniz bunlar haqqında. Peyğəmbər buyurur, gözlərinizə ibadətin payını verin. Dedilər, ibadətin payını necə verək gözə? Buyurdu, Qurana baxmaqla. O Qur'anı oxuyub, onun ayələri barəsində düşünməklə. İnsan Qur'anı oxuyub, əgər düşünürsə onun ayələri barəsində gözünün də payını verir. İmam Rıza əleyhissalam buyurur, ibadət çoxlu namaz qılmaq və oruç tutmaqdan ibarət deyil. İbadət bu deyil. Buyurur, innəməl ibadə ət-təfəkkür fi əmrillah. Buyurur, həqiqətən ibadət Allahın işləri barəsində təfəkkür eləməkdir. Bir insan Allahın işləri barəsində təfəkkür eləyirsə, bu təfəkkürün özü ibadətdir. Təfəkkür ibrət götürməklə bir yerdə olmalıdır. İnsan düşünüb, düşüncəsindən ibrət götürməyəcəksə, o təfəkkürün də bir qiyməti yoxdur. O təfəkkürün o vaxt qiyməti var ki, düşündüyündən insan nəticə çıxartsın. Hədislərimizdə ona görə təfəkkür eləməyi, bir saat təfəkkürü 70 il ibadətdən üstün biliblər ki, o bir saat təfəkkürün sonluğunda nəticə var, ibrət var, insanı əmələ sövq eləmək var. Yoxsa bir saat təfəkkür eləyəndən sonra insan heç bir nəticə almayacaqsa, heç bir əməlində bir dəyişiklik olmayacaqsa, o təfəkkür nəinki hansısa bir ibadətdən heç nədən üstün deyil. O sadəcə oturub insan boş-boş vaxtını israf eləməkdir. Təfəkkür gərək nəticə çıxartmaqla nəticələnsin. O halda insanın az ibadəti belə çox yazılır. Ola bilər sən zahiri əməllərin az olsun. Narahat olma. Əgər biz təfəkkür əhli isə, bizim o az ibadətimizin ağırlığı qiyamət günündə təfəkkürsüz ibadət eləyənin əməlinin ağırlığından çox olacaq. O iki əməli qoy tərəziyə, təfəkkür eləyənin az ibadəti ondan ağır gələcək. Allah bizi həqiqi Allahın ayələri barəsində düşünüb nəticə çıxaranlardan qərar versin inşallah.